ömür şirin yuxu tək ötüb keçir. Yenə öz işini görür bu həyat. Tali hər insana bir qismət biçir. Ürək kimi bir an dayanmır saat. Bir gün də şam kimi getdi, əriyib. Günəş də batdı, yetişdi axşam. Qəlbimdə sözlərim susub, kiriyib. Əlləri qoynunda fikrə dalmışam. Ulduzlar görünür parlaq göz kimi. Gecə ölü kimi olubdu səssiz. Ay qızarıb yanan isti köz kimi. Kölgəmdən yerlərə düşübdü bir iz. Əsən küləklər görünə hava çalar. Yağır yollarıma qarı, yağışı. Həyat insanları sınağa salır. Çiyninə al dərdi, adam tək daşı. Hey, bu dünya əzəldən hörümçək toru. Yenə çoxalıbdı bax, ağrım, acım. Qəlbimi yandırır hicranın qoru. Xoş söz olar bəzən, tək ehtiyacım. Xoş söz olar bəzən, tək ehtiyacım.